Salam əziz və dəyərli tamaşaçılar. Antivirus verilişi yenidən efirdədir. Bugünkü mövzumuz çox maraqlı olacaq. Papiloma virusu. Nə deməkdir papiloma virus? Bu bizə hansı bir narahatçılıq gətirə bilər? Estetik narahatçılıq, bəlkə də daha şiddətli bir narahatçılıq ola bilər. Bu mövzunə əlaqədar olaraq Macaristanın Gedeon Richter'ının əczaçılıq şirkətinin Azərbaycanda rəsmi nümayəndəliyinin dəvəti ilə həkim Allahverdiyeva Nərgiz xanım, həkim ginekoloq Bakı klinikası. Xoş gördük Nərgiz xanım. Sağ olun. Nərgiz xanım, bildiyinizə görə bugünkü verilişin mövzusu papiloma virusudur. Ümumiyyətcə, nə deməkdir papiloma virus? Biraz açıqlama verə bilərdiniz? Papiloma virus ən geniş yayılmış bir infeksiyalardan biridir. Papiloma virus orqanizmə daxil olduqdan sonra təəssüf ki, özünü biruzə vermir. Uzun müddət insanlar heç bu virus daşıyıcı olduğundan heç xəbərsiz olurlar. Bu immun vəziyyətdən asılı olaraq bu virus özünü cürəbəcürə apara bilər. Ola bilər bu virus bədənə düşəndən sonra bir neçə ay bədəndə qalaraq sonra sərbəst, heç bir müalicə qəbul olunmamış, rahat bədəndən çıxarılsın. Ola da bilər bu virus özünü möhkəmləndirsin və sivi uclu kandiloma əmələ gəlməsinin nəticələnsin. Yəni, özünü bir üzə verə bilər. Bir üzə verə bilər. Yəni, bir müddət bu virus, belə deyək də, latent formada, yəni yatmış vəziyyətdə ola yatmış bilər. Yatmış vəziyyətdə. Bir, belə görünüşdə bizə bir narahatçılıq verə bilməz. Tamamilə. Bu kandilomanın əmələ gəlməsi çox xoşa gəlməz bir nəticədir. Amma bundan savayı, bundan daha ciddi bir xəstəliyin səbəbi ola bilər papiloma virus, o da uşaqlıq boyunun xərçəngi. Amma bunu da vurğulamaq istəyirəm ki, papiloma virus aşkarlanması o heç də o demək deyil ki, xəstədə xərçəng xəstəliyi var ya da bu yaxında ola bilər. Nərgiz xanım, bildiyimə görə papiloma virusun bir neçə növləri var. Hansısa növlər bədxəstlidir, o haqda danışa bilərdiniz? Papiloma virusun 60-a qədər tipləri var. O tiplərin arasında agresiv tipləri, kanserogen tipləri var. Həm də daha bəd xəstəlik əmələ gətirən bir tipləri var. Həm də biz ona kanserogen tipləri adlandırırıq. Bir də daha sadə, daha məsələn, sivi uclu kandilomaları əmələ gətirən bir tipləri var. Onkogen tiplərin arasında ən agresivləri 16, 18, 31, 41, 51, 56, 58 və s. Amma daha sadə tipləri, hansı bu iti uclu kandilomanı əmələ gətirən tipləri 6, 1 də 11-dir. Biz bunları screen sistemi ilə yoxlana bilər xəstə. Papiloma virusa qarşı PCR üsulu ilə analiz götürülür və bu PCR analizin nəticəsində hansı podtipi xəstəni narahat eləyir, biz onu aid eləyə bilərik. Həmin bu virusa podtipi aşkar eləyəndən sonra haradasa bu xəstənin daha ciddi müayənəyə göndərilməsi ya xəstənin sadəcə destruktiv müalicə təyin olunması bilinməlidir. Amma bir şey də vurğulamaq istəyirəm ki, bütün bu müalicə kandilomanın ya da papiloma uşaqlıq boyuna düşən papiloma virusun müalicəsi mütləq immun sistemini normal vəziyyətdə ya haradasa qaldırmaq lazım olur. Papiloma virus çox yoluxucu bir xəstəlikdir. Sözünüzü kəsirəm, yoluxucu xəstəlikdir. Deyərdiniz, hansı yollarla yoluxmaq olar? Sözsüz cinsi yolu ilə
Demək olar ki, cəmi bir kontakt zamanı yoluxmaq ehtimalı 75%-ə təşkil edir. O dərəcədə yoluxucu bir xəstəlikdir. Bəs adi məişət, belə deyim, adi gündə məişət, yəni kontaktlarında yoluxmaq olarmı? Yox, cinsi yolu ilə keçən bir infeksiyanı bir sözlə. Bir də mən bildiyimə görə, deyəsən, dəridə hansısa bir travma olmalıdır, mexaniki bir travma olmalıdır, düzgündürmü? Ya, məsələn, adi sağlam dəri ilə kontakt olsa, xəstə dərinin heç bir problem olmayacaq. Çox yaxın təması olsa, o hər bir cür bu infeksiya, yəni çox yoluxucu bir infeksiyadır. Deməli, bir insan yoluxdu artıq papiloma virusuna. Deyərdiniz, onun simptomları hansıdır? Biraz açıqlayardıq bizə. Təəssüf olsun ki, bu virusun simptomları demək olar ki, yoxdur. Sadəcə yeganə bir simptomu bu sivi vücudlu kondilomaların əmələ gəlməsi. Yəni, vizual olaraq? Vizual olaraq ancaq kondilomaların əmələ gəlməsi. Nədir bu kondilomalar? Kondilomalar bu balaca bir xala oxşar, diametr 2-3 cm-ə qədər, rəngi də cürəbəcürə ola bilər, sarı rəngdə, çəhrayı rəngdə, tünt kəfiyi rəngində ola bilər. Kondiloma hər bir daha çox cinsi orqanların ətrafında əmələ gələ bilir. Xəstənin demək olar ki, ağrısız bir problemdir. Amma onun elə yerləşməsindən asılı olaraq narahatçılıq verə bilər. Məsələn, uşaq yolunun ətrafında əmələ gələndə xəstədə diskomfort əmələ gətirir. Acışma, yandırma, cinsi kontakt zamanı qanama da verə bilər. Siz dediniz ki, bu kondilomalar hansısa narahatçılıq pasiyentə verə bilər, yəni diskomfort. Ondan başqa ayrı bir təhlükəsi varmı? Bildiyimizə görə bu papilomalar, kondilomaların bədxəssəli olması riski artıq böyükdür. O haqda biraz danışa bilərdiniz bizə? Kondilomaların çox böyük bir riski yoxdur. Sadəcə, ən ciddi, necə də bundan qabaq demişdik, bu papiloma virus daha ciddi xəstəliyi əmələ gətirə bilər. O da bədxəssəli dəyişiklik uşaqlıq boynunda. Həmin bu papiloma virus uşaqlıq boynuna düşəndə, uşaqlıq boynunu örtən epiteldə bədxəssəli transformasiya əmələ gətirə bilər. Əsas bu mövzu elə buna görə açılır ki, bu xərçəng uşaqlı boyun xərçənginə gətirib çıxarda bilər. İstəyərdim danışım, bu necə baş verir və onun mexanizmi nə cürdür. Bu virus uzun müddət persistensiya olunur və uşaqlıq boynunu örtən epitel daxili toxumaları transformasiyasına əmələ gətirir. Uşaqlıq boynunu örtən epitel daxili zədələnməyə displaziya adlanır. Displaziyaların növləri, dərəcələri var. Birinci dərəcəli, orta dərəcəli və ağır dərəcəli displaziyalar. Sözsüz bu dərəcəsindən asılı olaraq həkimin taktikası da seçilir. Yüngül dərəcəli displaziya demək olar ki, xoş xəstəli dəyişiklikdir. O sadəcə müalicə tələb olunur və xəstəyə o qədər də narahatçılıq gətirmir. Amma orta və ağır dərəcəli displaziyada bu xəstəyə daha ciddi müayinə olunmalıdır. Daha ciddi müayinələr təklif olunur, kolposkopiya kimi, biopsiya kimi. Kolposkopiya və biopsiya zamanı əgər orta dərəcəli displaziya təsdiq olunursa, xəstəyə daha ciddi müalicə tələb olunur. Ciddi müalicə nədən ibarətdir? Uşaqlıq boynun ətrafında xarab olan toxumalar götürülməlidir və diaqnostik histologiya göndərilməlidir. Ondan başqa bu müalicə cərrahi müalicə kimi gedir. Onunla yanaşı mütləq immunotrop müalicə təyin olunmalıdır ki, bu recidivlərin bir də bu müalicənin nəticəsi daha yaxşı olsun. Həmin bu toxumaları kənarlaşdırmaq məqsədi ilə eksiziya,
ya da kanizasiya əməliyyatı təklif olunur. Bu əməliyyat həm diagnostik, həm də müalicəvi xəsiyyət daşıyır. Həmin əməliyyat zamanı uşaqlıq ətrafında xarab toxuma götürülür və təkrar histoloji müayinəyə göndərilir. Histoloji müayinədən sonra, cavab gəldikdən sonra həkim öz taktikasını seçir. Çox xəstələr bu histoloji müayinələrin cavabı biraz pis gələndə çox psixoloji travmaya əmələ gətirir, amma heç də citoloji müayinəsi pis gələndə o deməkdir ki, xəstədə xərçəng xəstəliyi var ya olacaq. Sadəcə bu xəstə həkimə müraciət eləməlidir, həkim də ona öz müayinə planı və müalicəsini təqdim eləməlidir. Dediniz ki, sitologiya görə yaxmaların pis nəticələri əgər aşkarlandı, o zaman düz deyirsiniz, pasiyent özünü, xanım özünü psixoloji olaraq pis etməli deyil, yəni özünü toplamalıdır, o düz dedi, onu düz siz dediniz, amma ondan başqa nə etmək lazımdır? Əgər məsələn, sizdə pis nəticələr gəldi pasiyentdə, pasiyent ondan başqa nə etməlidir, hansı müalicələri keçməlidir? Sözsüz bütün bu problemi əmələ gətirən papiloma virus infeksiyası. Ona görə ən vacibi bu papiloma virusu vaxtında aşkar eləməyə. Profilaktika yəni. Bəli, təəssüf ki, bu papiloma virusu aşkar eləmək xəstədə ki, heç bir narahatçılıq olmur. Onu aşkar eləmək çox çətin məsələdir. Burada da biz xəstələrə təklif eləyirik. İki, çox asan bir müayinədən keçməyə. Bu müayinələrdən biri papiloma virusa qarşı müayinə, bir də citoloji müayinə. Bu iki dənə sadə bir analizdən keçmək lazımdır. Hər 6 aydan, düzdür? Yox, 6 aydan çoxdur. Belə bir screening sistemləri vacibdir. Bu screening sistemi nədən ibarətdir ki, hər bir 21 yaşından 65 yaşına qədər qadınlar 3-5 ildən bir papiloma virusa qarşı analiz verirsin, həm də citoloji müayinədən keçsin. Citoloji müayinəni daha tez eləmək yaxşı olardı ki, daha da tez-tez eləsinlər ildə bir dəfə, amma papiloma virusa qarşı 3-5 ildən bir analiz verməyə daha yetərlidir. Aha, çox gözəl. Yəni, yenə də profilaktika. Profilaktika daha düzgündür. Nəinki çatırmaq artıq əməliyyata hansısa daha ciddi problemlərə. Daha ciddi problemlərə, bəli. PAP test haqqında bir iki söz deyə bilərdiniz. İndi hal-hazırda axır zamanlar daha populyar bir müayinə kimi hesab olunur. Test-test biz o haqda eşidirik. Ümumiyyətcə, nə deməkdir PAP test? Nə üçün o müayinə edilir? PAP test çox asan bir müayinədir, tamamilə ağrısız bir keçən bir müayinədir, ucuz bir müayinədir. Təəssüf ki, uşaqlıq boynunda əmələ gələn displastik dəyişikliyi adi ginekoloji baxış zamanı görmək mümkün deyil. Ona görə hər bir xəstəyə biz təklif edirik ildə bir dəfə o həmin citoloji müayinədən keçməyə. Hər bir müayinə zamanı, ginekoloji müayinə zamanı da götürülə bilər. Yəni, özür istəyirəm, PAP test citoloji müayinə deməkdir. Bəli, PAP test citoloji müayinə deməkdir. Həm də uşaqlıq boynundan götürülür. Uşaqlıq boynunu örtən yastı hüceyrəli epitelidən götürülür. Onun içindəki olan zədələnməsini göstərən bir analizdir. PAP testi siz dediniz ki, yəqin ki, ildə bir dəfə etmək yetərlidir. İldə bir dəfə etmək yetərlidir. Öncədən biz danışdıq ki, bu papilomalar, kandilomalar bədxəsli olmasının riski çox böyükdür. Bir az daha ətraflı danışa bilərdiniz, onun amilləri hansıdır? Əsas amillərdən biridir cinsi yolu ilə keçən bir infeksiyalar aşkar olunması. Yəni ki, bu infeksiyalar uşaqlıq yoluna düşəndən sonra uşaqlıq boynunda endoeksit servisitlər əmələ gətirir, iltihabi prosesi əmələ gətirir və bu iltihabi prosesin əsnasında displastik dəyişiklik baş verir.
Sonra çox vacib bir amildən biri doğuşdan sonra cırıqlar. O cırıqların vaxtında bərpa olunmaması uşaqlıq boynunda deformasiya əmələ gətirir və bu deformasiyada çox uşaqlıq boynunu bu displastik dəyişikliyə əmələ gətirib çıxardır. Demək olar ki, belə amillərdən çox vacib immunosupresiv vəziyyət, hansı bizim cavanlarımız çox böyük miqdarda antibiotik, steroid dərmanları, biogen stimulatorları daha həddindən artıq çox qəbul eləməkdə öz immun vəziyyətini biraz aşağı salmağa qadir olurlar. Sonra cinsin partnyorların tez-tez dəyişilməsi, daha erkən cinsi həyatda belə bir vəziyyətə əmələ gətirir, genetik meyillilik belə bir vəziyyətə gətirib çıxarda bilər. Nərgiz xanım, söhbətimizə qısa bir ara verək, yenidən birlikdə olacaq. Yoluxma haqda bir iki sual da sizə vermək istəyərdim. Məsələn, ailədə bir ya atada, ya anada bu virus var. Risk uşaqlarda var mı onu yoluxmağa? Bəli, riski çoxdur. Ona görə ki, bu infeksiya çox yoluxucu bir infeksiyadır. Əgər ailədə kimdəsə papiloma virus aşkar olunur, 90% ki, qalan ailə üzvləri bu virusun daşıyıcı kimi gedirlər. Özünü necəsə qorumaq olar? Məsələn, ailədə əgər var bu uşaqlar, ana uşağını qoruya bilərmi? Təəssüf ki, yox. Təəssüf ki, bir ailədə kontakt o qədər yaxın olur ki, onu qorumaq mümkün olmur. Bir sual da məni maraqlandırır. Anadan uşağa keçə bilər, yəni uşaq, yeni, təzə dünyaya gələn uşaqda bu virus aşkar olunsun? Yox. Bu papiloma virus təzə anadan olan uşağa yəni heç bir yoluxması mümkün deyil. Riski yoxdur. Riski yoxdur. Bəlkə immunitet qorucu, orqanizm qorucu faktorlarını qaldıraraq biraz özümüzü də qoruya bilərik bu virusdan? Yəqin ki, amma papiloma virus bədənə düşəndən sonra əsas bu immuniteti qaldırmaq çox böyük bir problemə çevrilir. Həm də bu müalicə təyin olunanda mütləq biz immunotrop dərmanları da müalicəyə mütləq daxil olunmalıdır. Bu immunotrop dərmanların arasında ən geniş istifadə olunan dərman inazin pranabexdir. Bu dərman 70-ci ildən geniş istifadə olunur. Dermatoloji praktikada çox geniş istifadə olunan bir dərmandır. Avropa ölkələrində çoxunda registrasiyadan keçən bir dərmandır. Nəyə qadirdir bu dərman? Bu dərman virus əleyhinə təyin olunur və virusa qarşı immuniteti qaldırır və ən vacibi onun viruslu zülalın əmələ gəlməsinə son qoyur. Və bu dərmanın keyfiyyəti yəni bu xəstəliklərin residiv olunmasını dayandırır. Yəni təkrarı dayandırır. Ümumiyyətcə hansı metodlar, müalicə metodları var? Və siz vurğuladınız ki, immun sisteminin yüksəlməsi, yəni qorucu faktorların qaldırılması orqanizmdə vacibdir. Bir neçə söz ayrı metodlardan danışardınız və yenə də o preparatdan hansı ki, sırf orqanizmin immunitetini qaldırır. Papiloma virusunun müalicəsindən danışanda ən birincisi demək istəyərdim ki, müalicə sanasiyadan başlayır. Sanasiya, yəni uşaqlıq yolunun biocinozu normal vəziyyətə salmaq. Uşaqlıq yolunda biocinozun normal vəziyyətdə olaraq immuniteti qaldırmaq deməkdir. Nə qədər immun vəziyyət normallaşdırsa, norma biocinoz olsa, o qədər də iltihabi proseslər öz-özünə sağalmağa cəlb göstərir. Sonra isə ikinci
bu da nədən ibarətdir? Uşaqlıq yolundan analiz götürülməlidir və belə bir problemi əmələ gətirən, məsələn, biocinozu pozan bir amillərdən biri mikroblardır. Xlamidiyadır, mikoplazma, ureaplazma. Onlara da aradan götürmək mütləq lazımdır. Ondan sonra həmin bu immunotrop dərmanları təyin eləmək, bir də üçüncü dərəcədə həmin bu xarab toxumaların aradan götürülməsi vacibdir. Yəni o kandilomaların götürülməsi. Kandilomanın götürülməsi, əgər söhbət gedir papiloma və uşaqlıq boyunun papiloma virusundan, o vaxtda həmin o epitel daxili zədələnmə verən bir problemi aradan götürülməsi. Yüngül dərəcəli displaziya zamanı xəstəyə ancaq və ancaq müalicə təyin olunur. Və müalicədən sonra 1-2-3 aydan sonra həmin bu citoloji müayinə təkrarlanmalıdır. Taktikası belədir. Amma daha ciddi bir displaziyanın biz rast gəlsək, sözsüz bizim taktikamız daha ciddi olur. Kolposkopiya, kolposkopiyadan sonra biopsiya. Kolposkopiya zamanı əgər bu uşaqlıq boynunda dəyişiklik ciddi olaraq qalır, biopsiya zamanı bizə bu citoloji nəticələr təsdiq olunmalıdır. Təsdiq olunsa, xəstəyə diatermə eksiziya, yakonizasiya təklif olunur. Bu prosedur çox ağır bir prosedur deyil, ambulator vəziyyətdə aparılır, bir günlük problemdir. Hər bir xəstə də onu rahat ambulatoriyada icra eləyə bilər. Eroziya haqda danışaq. Çox vaxtı ginekoloqlar məncə bu diaqnozu sevirlər və çox vaxtı bu diaqnoz qoyulur eroziya. Siz danışdınız displaziya haqda. Yəni eroziya ilə displaziyanın fərqi nədir? Ümumiyyətcən, eroziya nə gətirə bilər sonradan, ya displaziya nə gətirə bilər? Bu, qorxulu bir diaqnozdur. Niyə belə tez-tez bu diaqnoz qoyulur? Bu haqda, Dərgiz xanım, biraz bizə məlumat verərdiniz. Əvvəlcə demək istəyərdim ki, eroziya, displaziya tamam ayrı bir xəstəliklərdir. Eroziya, adi dildə eroziya adlanır. Həkimin dilində eroziya o endo və ekzoservitit deməkdir. Yəni ki, uşaqlıq boyunun iltihabi prosesi. Bundan qabaq vurğuladım ki, iltihabi prosesin nəticəsində displaziya əmələ gələ bilər. Yəni, amma eroziyanın nəticəsində displaziya əmələ gələ bilər. Bu, eyni bir termin deyil. Eyni bir termin deyil. Displaziya tamamilə sağlam bir uşaqlıq boynunda aşkar olunan bilər. Tamamilə sağlam, vizual, ginekoloji baxış zamanı tamamilə problemsiz bir uşaqlıq boynunda displaziya əmələ aşkarlana bilər. Amma onunla yanaşı, böyük bir ölçüdə erozif endoservitit təyin olunsa, görünsə, ondan analiz götürülsə, ola bilər ki, epitel daxili zədələnmə aşkar olunmasın. Ona görə displaziya ilə eroziyanın arasında böyük bir fərq var. Tamamilə ayrı bir diaqnozlardır. Eroziyanı əmələ gətirən amillər 99% cinsi yolu ilə keçən infeksiyalardır. Bir də deformasiyalardır. Displaziyanı əmələ gətirən daha çox papiloma virus. Papiloma virusun uzun müddət persistensiyası və aktiv vəziyyətdə qalaraq uşaqlıq boyunun epitelində yavaş-yavaş başlayır onun zədələnməsinə, bədxəssəli dəyişikliklərə əmələ gətirməyə. Amma bir şey də vurğulamaq istəyirəm ki, yüngül dərəcəli displaziyadan ağır dərəcəli displaziyaya gəlib çatmaq üçün bir 10-15 il vaxt lazımdır. Ona görə bizim qadınlarımıza tövsiyə olunur tez-tez həkimə müraciət eləməyə. Həkimə müraciət eləyəndə xəstədən bu papiloma virusu aşkar olunsa, sonra citoloji bir müayinə olunsa, xəstə bu ilin ərzində epitel daxili zədələnməsinin dərəcəsini tuta bilərik.
həm də heç kəs bir elə bir müayinə yoxdur hansı ki, bizə göstərsin ki, bu orta dərəcəli displaziya mütləq ağır dərəcəli displaziyaya keçə bilər. O ola bilər orta dərəcəli displaziya olaraq elə də bu vəziyyətdə uzun müddət qalsın, elə də bununla da nəticələnsin. Papiloma virusun hər iki cinsi partnerin müalicəsi etmək vacibdirmi? Çox vacibdir. Məsələ bundadır ki, bizə müraciət eləyən qadınların, məsələn, hardan bilirlər ki, bunda papiloma virus, iti uclu kandilomaların əmələ gəlməsində. Bunlara müalicə təyin olunur, immunotrop müalicə təyin olunur, bunlara bu destruksiya metodları təklif olunur. Amma yoldaşlarına gəlib çatanda yoldaşlar gəlib narahatçılığı göstərir ki, hal-hazırda məndə heç nə yoxdur. Hətta müayinələrdən də keçmək istəmirlər. Hətta müayinələrdən də keçmək istəmirlər, həm də dərman qəbul eləməyə inkar eləyirlər. Belə bir vəziyyətdə uzun müddət bu xəstəyə başa salmaq lazım olur ki, bu papiloma virus heç bir simptomsuz keçə bilər. Ola bilər, xəstə heç bilməsin ki, bunda papiloma virus var. Bu problemdən çox tez-tez rastlaşırıq. Yəni, əgər cinsi partnerin birində varsa, papiloma virus o biri partner mütləq gəlməlidir müayinəyə və müalicə etməlidir. Nərgiz xanım, bir neçə söz müalicə metodlarından bizə danışa bilərdiniz, açıqlayardınız bu metodları. Başlayaq kandilomaların müalicəsindən. Kandilomaların müalicəsi ən vacibi, kandiloma öz-özünə əmələ gəlmir. Kandilomalı əmələ gətirən hansısa bir amil olmalıdır. Ya immunitetin aşağı düşməsi, ya da uşaqlıq yoluna düşən bir infeksiyası. Ayrı bir infeksiyası. Ayrı bir infeksiyası. Həmin bu ayrı bir infeksiya sözsüz uşaqlıq yolunun immuniteti aşağı salaraq kandilomalar əmələ gətirir. Ona görə bunun müalicəsi bundan ibarətdir ki, ən birinci bu amili aradan götürmək məqsədimiz var. Buna sanatsı adlanır, bu müalicə metodu sanatsı adlanır. Əvvəlcə tamamilə uşaqlıq yolunu təmizlənir. Bütün bu infeksiyalardan sonra mütləq immunotrop dərmanlar təyin olunur ki, immun sisteminin bərpa olunması üçün həm də bu müalicə ərəfəsində recidivləri aşağı, recidiv problemləri aşağı salmaq üçün. O ki, qalıb destruktiv metodlar, onlar cürbəcür olur. Destruksiya, yəni mexaniki olaraq kimyəvi destruksiya ola bilər. Destrokoagulyasiya oluna bilər, lazer nevoparizasiya indi hal-hazırda tez-tez istifadə olunur, radio dalğalı metodla istifadə olunur. Amma heç bir bu metodlar, heç biri 100% müalicə nəticə verə bilməz. Siz deyirsiniz, çoxu pasiyentlər, çoxu xanımlar deyirlər, mən gedim bu papilomanı, kandilomanı, belə lori dildə deyək, kəstirim, ondan sonra mənim problemim həll olunacaq. Yəni, o düzgün bir yanaşma deyir bu problemə. Təəssüf ki, 10-20%-ə qədər bu kandilomada, papilomada recidiv verə bilir. Yəni, onu mexaniki götürməklə problem həll olunmur. Həll olunmur. Ona görə də bir neçə kurs immunotrop dərmanlar təyin olunmalıdır. Yəni, mütləq olunmalıdır. Həm də bir dəfə onu qəbul eləməklə xəstə fikirləşir ki, tamamilə müalicə olunub. Amma bu dərmanlar daimi qəbul olunmalıdır. Təəssüf ki, bu papiloma virus bədəndən tam çıxmır, ömrü boyu qalır. Amma periodik olaraq, immun vəziyyətindən asılı olaraq, o ya kəskin formada olur, məsələn, aktiv formada olur və bu problemləri törədir, ya da remissiya formaya keçib yatmış vəziyyətdə olur, xəstəni də heç bir narahat eləmir. Doktor, deməli, bu problemi tam həll eləmək olmaz. Yəni, sizin fikrincə, papiloma virusunu tam sağalmaq mümkün deyil. Təəssüf ki, papiloma virus bədəndən tam çıxmır. Amma 10-20%
vəziyyətdə bu papilloma virus necə mən əvvəlcə vurğulamışam, özü bədəndən sərbəst vəziyyətdə kənarlaşa bilər. Amma bir neçə ildən sonra xəstə təkrar bu papilloma virusu yoluxa bilər. Yoluxa? Bəli, təkrar yoluxa bilər. Nə vaxt bizim xəstələrimiz həkimə müraciət eləyəndə tez-tez deyirlər ki, nə vaxtsa papilloma virusa qarşı müalicə almışam. Yəni ki, bu hal-hazırda məndə bu xəstəlik yoxdur. Xəstəyə başa salmaq lazımdır ki, təəssüf ki, bu tamamilə bədəndən çıxmayan bir infeksiyadır. Həm də periodik olaraq, əgər xəstənin nə vaxtsa bu papilloma virusu yoluxubsa, daimi buna qarşı müayinə eləməlidir, yoxlanmalıdır və yaxşı olardı ki, periodik olaraq immunotrop dərmanları qəbul eləməlidir. İmmunotrop dərmanlar haqqında daha ətraflı danışardınız. O dərmanlar siz dediniz ki, uzun müddət istifadə etmək lazımdır. Hansısa fəsadları var bu dərmanların, yəni heç bir ayrı orqanlara bir təsiri yoxdur. Yəni uzun müddətdə pasiyentlər, xanımlar, bəylər istifadə edə bilərlər bu preparatları? Uzun müddət deyəndə sözsüz hər bir dərmanı təyin eləyəndə onun sxem üzrə təyin olunur. Həmin bu inazin pronabex dərmandan danışırıqsa, onun sxemləri iki cür sxemi var. Bir sxemi iki tabletdən gündə 3 dəfə 10 günün ərzində. Bu birinci sxemdə, ikinci sxemdə 2 tabletdən gündə 3 dəfə 5 günün ərzində, amma 3 ay təkrarlamaq şərti ilə. Bu bir kursun müalicəsini mən sizə dedim, amma papilloma virus olan aşkarlanan xəstələrdə bu müalicə təkrarlanmalıdır. Yəni ki, 6 aydan bir, 3 aydan bir bu dərmanları qəbul eləmək lazımdır. O ki, qaldı bu dərmanın əks təsirinə, belə bir məlumatımız yoxdur. Bu dərman 70-ci ildən istifadə olunur. Nərgiz xanım, söhbətimizə qısa bir ara verək, yenidən birlikdə olacaq. Nərgiz xanım, çox sağ olun, çox maraqlı bir mövzu oldu, çox maraqlı bir danışıq oldu və axırıncı sizin sözünüz. Bizim üzvümüzü tutub bizim tamaşaçılara, onlara nə məsləhət edərdiniz, nə deyə bilərdiniz? Məsləhət eləyərdim qadınlara, birincisi özünə çox yaxşı baxmaq. Yaxşı baxmaq nədən ibarətdir? Vaxtı-vaxtında həkimə müraciət eləmək, müalicə və müayinə vaxtı-vaxtında qəbul eləmək. O ki, gəldi bizim mövzumuza, papilloma virusa qarşı, mütləq 3 ildən bir papilloma virusa qarşı analiz eləmək və citoloji müayinədən keçmək. Həm də əlavə etmək istəyərdim ki, bu diaqnozla mən hər gün rast gəlirəm. Bu diaqnoz heç də qorxulu bir diaqnoz deyil. Papilloma virus hansısa bir xanımda aşkar olunanda xanım panikaya düşür, elə də fikirləşir ki, bu xərçəng xəstəliyin başlanacağıdır. Tamamilə elə bir şey deyil. Papilloma virus sadəcə adi bir infeksiyadır, hansı ki, düzdür, tam müalicə olunmasa da, amma hansı bir narahatçılığa əmələ gətirməyə çoxlu-çoxlu illər keçir, 10-15 ilə qədər. Əgər xanım bu 10 ilin ərzində 5 ildən bir həkimə müraciət eləsə, adi bir müayinələrdən keçsə, tamamilə heç bir problem bu infeksiya ona yarada bilməz. Çox sağ olun, Nərgiz xanım. Bu bugünkü söhbətə görə və mən hələ başa düşdüm ki, artıq bizim xanımlar qorxmasınlar. Çünki bizdə belə bir preparatlar var, Azərbaycanda belə bir effektiv preparatlar var, yəni inazin pranabex preparatı və böyük bir müvəffəqiyyətlə bu problemi biz aradan götürə bilərik. Çox sağ olun, Nərgiz xanım. Əziz tamaşaçılar, bugünkü mövzumuz sona bitdi. Bir söz demək istəyərdim ki, səhhətiniz sizin öz əlinizdədir. Özünüzü qoruyun, sağ olun, salamat qalın.